Salam uşaqlar. Bugün poliestireni üçbucağın orta xətti sualların izahlarına baxacağıq. Deməli, birinci sualda üçbucağın uzunluğu A olan tərəfinə paralel orta xətti B-dir. A üstəgəl B-ni bizə 15 verib. Üçbucağın orta xəttidirsə əgər bu, onda biz yazırıq ki, A bərabərdir 2B-dir. Çünki üçbucağın orta xətti paralel olduğu tərəfin yarısına bərabərdir. Və bizə şərtdə verib ki, A üstəgəl B bərabərdir 15-dir. Buradan da A-nın yerində 2B-ni qoyuram. 2B üstəgəl B bərabərdir 15-ə, 3B bərabərdir 15 və B bərabərdir 5-ə. B-ni 5 tapdıqda, yəni misal bitmir. Hələ ki, A-nı istəyir bizdən. Biz qeyd eləmişik ki, A bərabərdir 2B-dir. Bərabərdir 2 vurulsun 5. Yekun cavab 10-dur. İkinci suala gəlsək, üçbucağın perimetri 6,7 cm-dir. Hər hansı bir üçbucaq çəkirəm və bunun perimetrini verib bizə 6,7. Orta xətlərindən birinin verilən üçbucaqdan ayırdığı üçbucağın perimetrini tapın. Bunu şifahi də qeyd etmək olar, amma bu formada yazım sizin üçün. Bax, bu tərəfə 2A deyirəm. Məsələn, bura 2B deyirəm. Burada 2C deyirəm. Bu üçbucağın perimetri bərabərdir 2A üstəgəl 2B üstəgəl 2C-dirsə, orta xətləri əmələ gətirən üçbucağın perimetrini tapmaq üçün, məsələn, buradakı tərəf paralel olduğu tərəfin yarısına bərabərdir. Əvvəldən özüm 2A, 2B, 2C qeyd etmişdim ki, buradakı tərəfləri tapanda bura B-dir, yəni 2B-nin yarısı. Yuxarıdakı tərəf 2C-nin yarısıdır C və bu yandakı tərəf 2A-nın yarısıdır A. Bizə də lazımdır bu içəridə yaranan kiçik üçbucağın perimetrini tapmaq. Həmin üçbucağın perimetri A üstəgəl B üstəgəl C-dir. Göründüyü kimi böyük üçbucağın perimetrindən 2 dəfə kiçikdir. Yəni, baxın, bunlar əmsalları 2-dir, aşağıdakının əmsalları isə 1-dir. Yekun olaraq bunun perimetrini bizə 6,7 vermişdi. Biz aşağıdakının perimetrini tapmaq üçün yuxarıdan bir dənə 2-ni çıxardım mötərizənin xaricinə. A üstəgəl B üstəgəl C bərabərdir 6,7. Bunu da tapmaq üçün 6,7-ni 2-yə bölmək lazımdır. Bu da bərabərdir 3,35. D variantı. Növbəti sual. Üçüncü sualda yenə də birinci sualdakı qaydadan istifadə edəcəyik. Burada A bərabərdir 2B-dir. Üçbucağın əgər orta xəttidirsə, bu B paralel olduğu tərəfin yarısına bərabərdir və bizə A çıxılsın B bərabərdir 5 veribsə, A-nın yerinə 2B qoyuruq. Çıxılsın B bərabərdir 5. Buradan da B bərabərdir 5-dir. B-ni 5 tapmışıqsa, A bərabərdir 2 vur 5-dir, yəni cavab 10. Növbəti dördüncü suala baxsaq, təpələri verilmiş körbucaqlı üçbucağın tərəflərinin dördüncü suala baxın. Bir dənə körbucaqlı üçbucaq çəkirəm. Bu üçbucaqda tərəflərin orta nöqtələrini götürüb birləşdirəndə alınan üçbucaq yenə də körbucaqlı üçbucaq olur. Yəni, buradakı körbucağın daxilini göstərirəm bucağı alfa. İçəridə yaranan üçbucağın buradakı bucağı da alfa kör bucaqdır. Məsəl üçün beta olsun. Bu da kör bucaqdır. Yəni, kör bucağın qarşısındakı bucaq elə kör bucaq olur. Digər bucaqlar isə iti bucaqdır. Yəni, böyük kör bucaqlı üçbucaqda 2 dənə iti bucaq var idisə, kiçik kör bucaqlı üçbucaqda da 2 dənə iti bucaq olacaq. Eyni qayda ilə düzbucaqlı üçbucağı da demək olar 5-ci sualda. Deməli, bir dənə düzbucaqlı üçbucaq çəksək, onun tərəflərin orta nöqtələrini birləşdirən bir yenə düzbucaqlı üçbucaq göstərsək içəridə, düzbucağın qarşısındakı bucaq elə düzbucaqdır. Yəni, içəridə yaranan bucağın növü də düzbucaqlı üçbucaqdır və onun da 2 dənə iti bucağı var. Bilir ki, düzbucaqlı üçbucağın 2 dənə iti bucağı olur. 5-ci sualda da 2-dir cavab. Üçbucağın orta xətti paralel olduğu tərəfdən 5,4 cm deməli kiçikdir. 6-cı suala baxsaq, üçbucağın orta xətti paralel olduğu tərəfdən
Bura x-dırsa paralel olduğu tərəfdən yuxarıdakı kiçikdirsə aşağıdakı böyükdür. X üstə gəl 5,4. Üçbucağın bu tərəfi ilə orta xəttin uzunluqları cəmini tapın. Üçbucağın bu tərəfi ilə orta xəttin uzunluqları cəmini tapın. Biz bilirik ki, bu yuxarıdakı x 2'ye vurulanda, yəni bərabər olur aşağıdakına. Çünki orta xətt paralel olduğu tərəfin yarısına bərabər və ya bunu 2'ye bölüb bərabər eləyə bilərdim x-a. Buradan elə x bərabərdir 5,4-ə. Bizdən də orta xətti ilə oturacağın cəmini istəyir. Orta xətti 5,4-dür. Oturacağı isə 10,8-dir. Kimislidir, yəni oturacaq. Toplayanda bunları 16,2. Yekun cavab 16,2 santimetr. 7-ci sual. Üçbucağın orta xətti paralel olduğu tərəfdən 3,6 santim kiçikdir. Bu elə həmin sualın oxşarıdır. Orta xəttini x götürsən 3,6. Oturacağını 2x götürməliyəm. Yəni həmin paralel olduğu tərəfin kimisli olduğu üçün. Bizə də deyir ki, paralel olduğu tərəfdən 3,6 santim kiçikdir. Yəni burada bir dənə qeyd edeyim, göstərim sizə. Bura 3,6-dır. Bura olur x üstə gəl 3,6. Yenə də bu yuxarıdakı aşağıdakının yarısına bərabərdir. Onda 2 vurulsun 3,6 bərabərdir x üstə gəl 3,6-ya. Buradan da x bərabərdir. Yenə də 3,6. Bura 7,2 eləyir. 3,6-ını çıxdıq. Aşağıdakı eləyir 7,2. X-in yerinə 3,6-ını qoyduq. Burada da deyir ki, oturacağı ilə orta xəttin cəmi eləyir 10,8. 8-ci suala gəlsək, bərabər yanlı üçbucağın yan tərəfinə paralel olan orta xətti 4-dür. Bir dənə bərabər yanlı üçbucaq çəkirik. Yan tərəfinə paralel olan orta xətt 4-dür. Məsələn, yan tərəfinə paralel olan orta xətti 4 göstərirəmsə, yan tərəfi 8 olur. Bərabər yanlı olduğu üçün burada 8 olur. Üçbucağın perimetri 20'dir. Perimetr 20'dirsə əgər perimetr bərabərdir. Bu aşağıya bir dənə x desəm, 8 üstə gəl 8 üstə gəl x deməkdir. Buradan x bərabərdir. 20-dən 16-nı çıxırıq. 4. Oturacağını tapın, cavab 4. Burada 10,8 idi yuxarıda. Növbəti 9-cu suala gəlsək, 9-cu sualda deməli, bərabər yanlı üçbucağın oturacağına paralel olan orta xəttin uzunluğu yenə də oxşar sualdır. Baxın, oturacağı paralel olan orta xəttin uzunluğu 4-dürsə əgər, bura olur 8. 4, orta xətt 4-dürsə aşağıdakı 8-dir. Bunlara da x atırıq çünki bərabər yanlıdır. Bunun perimetri olur 2x üstə gəl 8 bərabərdir 22 verib. Buradan 2x bərabərdir 14-ə, x də bərabərdir 7-yə. X 7-dirsə, yan tərəfi tapın. Elə yan tərəfi istəyir, cavab 7-dir. 10-cu suala gəlsək, üçbucağın iki tərəfi A-B'dir. Bir dənə burada həmin üçbucağı səliqəli şəkildə göstərək. Tərəfləri, məsələn, bura A-dır, bura B-dir. Bu üçbucağın üçüncü tərəfin ortasından, burada baxın, üçüncü tərəfin ortasını göstərirəm və digər tərəflərə paralel düz xətlər çəkirik. B-yə paralel düz xət, bir dənə də A-ya paralel düz xətti çəkirəm və orta nöqtə olduğu üçün biz bilirik ki, paraleldirsə və orta nöqtədirsə bu orta xətt adlanır. B-nin yarısı B bölü 2'dir. Buradakı B-nin yarı bölmüşük. Bura B bölü 2'dirsə, burada B bölü 2'dir. Bura bütöv A-dırsa bölünür A bölü 2. Burada A bölü 2 və A bölü 2'nin qarşısındakı da A bölünsün 2'dir. Bizdən istəyir burada içəridə yaranan bir parallelogram var. Bunun deməli fikir versəz bu hissəyə bunun perimetrini istəyir bizdən. P bərabərdir 2 vurulsun. A bölü 2 var. Üstə gəl B bölünsün 2 var və bu da verir bizə A üstə gəl B-ni. İlkin cavab A üstə gəl B. Növbəti
Gəlsək 11-ci suala. 11-ci sualda deməli 3, 4, 6 tərəflər 3, 4, 6 nisbətindədir. Qeyd etsək həmin üçbucağı tərəflərimiz də 3, 4, 6 nisbətində. Bura 3x, bura 4x, bura 6x. Və nə deyir? Tərəfləri bu üçbucağın orta xətləri olan ikinci üçbucağın perimetri 5,2-dir. Orta nöqtələri göstərirəm və həmin üçbucağı burada içəridə qeyd edirəm. Fikir verin. Əgər orta xətlərdirsə, biz artıq bilirik ki, bu 6x-in yarısıdır, bura 3x, paralel olduğu tərəfin yarısı 3x-in yarısı 1,5x və 4x-in yarısı 2x. İçəridəki balaca üçbucağın perimetrini verib bizə 5,2. Onda toplayıram bunları. Yəni 3x üstəgəl 2x üstəgəl 1,5x bərabərdir 5,2. Toplayanda 6,5x bərabərdir 5,2. Buradan da x bərabərdir 52 bölünsün 65 deməkdir bu. Vergiləri ata bilərik. Bunları da 13-ə xisar eləsəm 4. Burada da 5. 5-də 4, 0,8-də deyə bilərik. Birinci üçbucağın böyük tərəfi, yəni bu üçbucağın böyük üçbucağın böyük tərəfi bu da 6x. 6-nı vuracaqsınız 0,8-ə. 5-də 4, 0,8 deməkdir. Cavab 4,8. 12-ci sual. Parça düz xətti kəsirsə, ümumiyyətlə burada 2 dənə düstur deyim sizə. Məsəl üçün, parça düz xətti kəsir. Əgər kəsirsə, onda yazın A açıq B modulda yazıram ki, müsbət olsun, bölünülsün 2. Kəsmirsə yazın A üstəgəl B bölünsün 2. Burada bizə deyir ki, parça düz xətti kəsir. Kəsirsə ortanı tapmaq üçün bu göstərdiklərim orta nöqtənin həmin düz xəttdən olan məsafəsidir. Bu da orta nöqtənin düz xəttdən olan məsafəsidir. Bizə verib, birini 10 verib, birini 6 verib. Kəsdiyinə görə bu sualda 10 çıxı 6 bölünsün 2-dir. Bugün cavab 2. 13-cü sualda. 13-cü sualda yenə də Fales teoremini göstərirəm. Bura x-dirsə, burada x-dir. Bura y-dirsə, burada y-dir. Fales teoreminə görə eyni bölünür. Yəni, bunu nəyə əsasən deyirik? Bura 4-dürsə, bura 4-dürsə, bura 2-dirsə və 4-ün yarısıdır da 2 düzdür. Deməli, orta xətt sayılır. Orta xətdirsə, bu AC-ni də yarı bölüb, AB-ni də yarı bölüb. Elə isə gəlin buradakı bir balaca düzbucaqlı üçbucaq yaranıb, həmin düzbucağı bura köçürsək, həmin düzbucaqlı üçbucaqda 13-cü sualda yazıram x-in kvadratı üstəgəl 2-nin kvadratı bərabərdir y-in kvadratına. Buradan y-i tapanda kök altında olur x-in kvadratı üstəgəl 4. B variantı. Bir də 14-cü suala gəlsək. 14-cü sualda burada verilənləri qeyd edirəm. Deməli, perpendikulyardır. BT 3-dür. Bura 3-dür. CT 5-dir. Bura 5-dir. Və AM istəyir bizdən. Buna bir də x deyək. Bu üçbucaqda AM-i tapmaq üçün əvvəlcə nəyə fikir veririk? Deməli, ABC üçbucağında AT-BM perpendikulyardır. Burada deməli, fikir verməliyik tənbölənin xassəsinə. Tənbölənə görə, hələ ki bu x-i saxlayıram, fikir verin. Tənbölənin xassəsinə görə bura 3x olmalıdır. Burada bütöv 5x olmalıdır. Çünki burada hansı nisbətdə verilibsə, yəni 3-ün 5-ədirsə, bu tərəflərin də nisbəti 3-ün 5 olmalıdır. Biz də buradan AB-nin AM-ə bərabər olduğunu görməliyik. Niyə? Çünki 90 dərəcəlik bucağa əmələ gətirib və ABC üçbucağında 90 dərəcəlik bucağa əmələ gəlib həm hündürlükdür, həm də tənböləndir. İşarətə görə verib də onun tənbölən olduğunu. Həm hündürlük, həm tənbölən nə vaxt alınır? Bu üçbucaq A, B, M üçbucağı bərabər yanlı üçbucaq olmalıdır. Yəni, bura 3x-sə, bunun burası da 3x-dir. A-dan M-ə qədər. Və burada qalır 2x.
Və burada aslında bizə ayəni istəyir də. Gedək bir dənə Pifaqor tətbiq eləyək. Bu düzbucaqlı üçbucaqlı bütöv. Pifagoru tətbiq eləsəm olur AB-nin kvadratı, yəni 9x-in kvadratı üstə gəl. Bura bütöv 8-dir, kvadratı 64 bərabərdir. Aşağıdakı da bütöv 5x-dir, 25x-in kvadratı. Buradan eləyir 16x-in kvadratı bərabərdir 64. X-in kvadratı 4, x də bərabərdir 2-yə və bizdən də ayəni istəyir. AM şəkildə fikir verirsə 3x-dir, 3-ü vururuq 2-yə, yekun cavab olur 6. Bu qədər.